Narkomani ve narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə bağlı ciddi şəkildə mübarizə aparan Daxili İşlər Nazirliyinin əməkdaşlarının qətiyyətli addımları nəticəsində son illərdə mühüm uğurlar əldə edilmişdir. Onu da qeyd edim ki, Daxili İşlər Nazirliyinin Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən 2021 və 2022-ci illər ərzində 1000 nəfər şəxs narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə bağlı saxlanılaraq həbs olunub. Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Biz hal-hazırda Suraxanı rayon Hövsan qəsəbəsi ərazisindəyik və sizlərə narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən apardıqları mübarizə ilə əlaqədar rayon sakinləri arasında keçirilmiş sorğu, eləcə də qeyd olunanlarla bağlı sakinlərin fikirlərini sizlərə tanış etmək istərdik. Xeyir olsun. Özü təqdim edən zəhmət olmasa. Mən Şaiq Muxtarov Əhmədoğlu. Daxili İşlər Nazirliyinin Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsindən bağlı keçirdikləri bu mübarizədən, apardıqları bu mübarizədən razısınızmı? Bəli, çox razıyam. Komandayla bağlı. İndi biz görürük ki, son vaxtlar burada müşahidə olunur ki, bu vəziyyət çox azalıb. Məsələn üçün, mən təşəkkür edirəm bu polislərə. Məsələn üçün, bu yoxdur indi. Narkomanla bağlı belə şeylər yoxdur. Bayramov Kamran Abdullaoğlu. Kamran bəy, bildiyiniz kimi narkomaniya bəşəriyyətin bəlasıdır. Bugünkü gün Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən narkomaniya qarşı apardıqları mübarizəni necə qiymətləndirirsiniz? Düzgün qeyd edirsiniz ki, hal-hazırki dövrdə narkomaniya dövrümüzün bəlasıdır. Bu bir xəstəlikdir, keçibdir. Bütün yer kürəsini əhatə eləyir da. Hal-hazırda nəinki Suraxanı rayonu, bütün Daxili İşlər Naziri var qüvvəsi ilə çalışır. Və keçən ilki ilə, əvvəlki illərə nisbətən baxanda, bunlar hal-hazırda var qüvvəsi ilə çalışırlar. Çalışırlar ki, onun qarşısını alsınlar. Mən sadəcə onu deyə bilərəm ki, sağ olsun ki, bizim polis işçilərimiz buna qarşı çox fəallıqla mübarizə aparırlar. Hər tərəfli tədbirlər görürlər. Və bununla bağlı cəmiyyət nə etməlidir ümumiyyətlə? Cəmiyyət, indi biri mənim özümü götürür. Mən görürəm ki, hər hansı bir narkoman varsa, o reklamlarda gedir. Ona qarşı, həmin nömrələrə qarşı zəng edib deməliyik ki, frankəs narkomaniya ilə məşğuldur. Onları tərbiyə eləməliyik, bu yoldan çəkindirməliyik. Ümumiyyətlə, cəmiyyətin həm də polisin apardığı narkomaniya qarşı mübarizədən danışacağıq. Bugün Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən narkomaniya qarşı mübarizə necə həyata keçirilir? Sizin fikirlərinizi öyrənmək istərdik. Polislərdir, ondan sonra hüquq.